Realın efendi interviu vaxtıdır. Sizinle mənim İsmail Yaşaroğlu. Prezident İlham Əliyev Azərbaycan Respublikasında iqtisadi rayonların yeni bölgüsü haqqında fərman imzalayıb. Fərmanda bir sıra məsələlər öz əksini tapıb. Daha detallı məlumatları isə bizə Azərbaycan Respublikasının iqtisadi islahatların təhlili və kommunikasiyası mərkəzinin icraçı direktoru Vüsal Qasımlı verəcək. Vüsal mənim, xoş gördük sizə. Xoş gördük. Son mənim, istəyirəm fərman haqqında danışaq. Fərman hansı detalları özündə əks eləyir və əsas istiqamətlər, əsas məsələlər hansılardır? Azərbaycanda iqtisadi rayonların formalaşması 1995-ci ilə keçir və bundan keçən müddət ərzində Azərbaycanda iqtisadiyyat 3 dəfədən çox böyüyüb. Azərbaycanda eyni zamanda həm iqtisadiyyatın regional strukturu, həm də ki ayrı-ayrı sahələr üzrə nisbəti proporsiyaları dəyişib. Əhalinin məşğuliyyətində dəyişikliklər baş verib. Demografik dəyişikliklər baş verib. Və xüsusən də ki, Qarabağın işğaldan azad edilməsi və regionda yeni kommunikasiyaların açılmasından bağlı perspektivlər, xüsusən də ki, Zəngəzur koridoru perspektivi Azərbaycanda iqtisadi idarə etmədə özünün yeniliklərini gətirib, müəyyən çağırışları ortaya qoymuşdur və bu fərman məhz həmin çağırışların həlli nöqtəyi nəzərdə çox əhəmiyyətlidir. Azərbaycanın regional iqtisadi idarə etməsini yeni perspektivlər və yeni çağırışların üzərindən həll edəcəkdir. Və bu nöqtəyi nəzərdə mən fikirləşirəm ki, fərmanın xüsusi əhəmiyyəti var. Nəzərə almaq lazımdır ki, 90-cı illərdə təsdiq olunmuş iqtisadi rayonlarımızın sayı 10 idi. İndiki fərmanla sayı 14-də çatır. Burada xüsusi qeyd etmək lazımdır. 2 yeni iqtisadi rayon formalaşdırılır. O cümlədən Qarabağ iqtisadi rayonu və Şərqi Zəngəzur iqtisadi rayonu formalaşdırılır. Və eyni zamanda bir sıra rayonlarda da, məsələn, deyək ki, Aran iqtisadi rayonu kifayət qədər böyük bir iqtisadi rayonu idi. O da 3 iqtisadi rayonu bölünməklə daha optimal idarə etməni həyata keçirmək üçün əsaslar yaradır. Yeni iqtisadi rayonların bölgüsü haqqında yeni qərarın qəbul edilməsinə zərurət hardan yaranırdı? Dediyimiz kimi, zərurət ondan formalaşırdı ki, ölkənin iqtisadiyyatının həm miqyası, həm strukturu, həm əhalinin demografik inkişafı, məşğuliyyət növləri, yeni iqtisadi perspektivlər, xüsusən də ki, Azərbaycan ərazilərinin işğaldan azad olmasından sonra bütövlükdə bu zərurəti formalaşdırdı və xüsusən də nəzərə almaq lazımdır ki, cənab prezident əvvəlcədən də elan etmişdi ki, Azərbaycanda regional idarə etmə ilə bağlı müvafiq qərarlar qəbul ediləcəkdir və bu günləri biz onun bir daha şahidi olduq. Yeni yaradılan iqtisadi rayonlar Qarabağ və Şərqi Zəngəzur, bu barədə istəyirəm ətraflı danışasınız. Gözləntilərimiz hansılardır? Deməli, Qarabağ iqtisadi rayonu haqqında danışanda o məsələni qeyd etmək lazımdır ki, artıq Qarabağa bir vahid ərazi kimi yanaşılır. Çünki əslinə qalsa bir tarix ədalətsizliyi baş vermişdi. Sovet hökuməti qurulan vaxtı Azərbaycanın tərkibində Dağlıq Qarabağ Muxtar vilayəti yaranmışdı və faktiki olaraq Qarabağ süni olaraq Dağlıq və Aran hissəsinə bölünmüşdü. Hansı ki, tarix boyu heç vaxtı belə hadisə baş verir. Və cənab prezidentin yeni iqtisadi rayonlar yaratması və Qarabağ iqtisadi rayonunu təqdim etməsi 100 illik tarixi ədalətsizliyi aradan qaldırır. Və faktiki olaraq artıq Qarabağın Dağlıq və Aran hissəsi vahid şəkildə götürülür. Və bundan sonra Dağlıq Qarabağ ifadəsi cənab prezidentin də qeyd elədiyi kimi nə siyasi, nə inzibati, nə iqtisadi və digər mədəni, tarixi nöqtəyi nəzərdən heç bir əhəmiyyət daşımır. Yəni, bizim üçün bir vahid Qarabağ regionu var və nəzərə almaq lazımdır ki, bu Qarabağ regionunun xüsusən dağlıq hissəsində Xankəndi şəhərdə daxil olmaq şərtindən Şuşa rayonu, Xocavənd rayonu və Xocalı rayonları daxildir. Aran hissəsində isə Tərtərdən, Bərdədən başlamış Ağdam Füzuliyə qədər bir vahid ərazidə olacaq və mən düşünürəm ki, burada həm də coğrafi nöqtəyi nəzərdən, əhalinin məşğulu nöqtəyi nəzərindən də bir uyğunluq var və bütün bunlar hamısı bir-birini tamamlayacaqdır. Qaldı ki, Şərqi Zəngəzur iqtisadi rayonuna, bu rayon da əslində qalsa tarixi ədalətin bərpası nöqtəyi nəzərdən mən deyərdim ki, ilkin mərhələdir. Çünki ümumiyyətlə, Zəngəzur özü, belə deyək də, Cəbrayıldan başlamış Naxçıvana qədər bir Zəngəzur platosu, yaylası deyilir. Coğrafi nöqtəyi nəzərdən o yaylanın üzərində yerləşir. Sadəcə, Sovet hökuməti qurulan vaxtı bildiyiniz kimi
Zəngəzurun qərb hissəsi Azərbaycandan alınıb Ermənistan bir dövlət kimi, respublika kimi formalaşmasında istifadə edilmişdi. Və Şərqi Zəngəzur isə belə deyək ki, Azərbaycan ərazisində saxlanılmışdı. Və bu nöqtəyə nəzərdən Şərqi Zəngəzurun yaradılması və bura artıq Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan, Cəbrayıl rayonlarının daxil edilməsi bu dediyimiz kimi bir tərəfdən tarixi ədalətdir, amma digər tərəfdən də həm də iqtisadiyyatın və coğrafiyanın diktəsidir ki, biz bunu gec-tez etməliyik və mənə gəlir ki, indiki halda Şərqi Zəngəzurun formalaşması həm də regional inkişaf nöqteyi nəzərindən çox əhəmiyyət kəsb edəcək. Və nəzər alanda ki, həm Şərqi Zəngəzur, həm də ki, Qarabağ iqtisadi rayonları işğaldan təzə azad olunub. Onlar Azərbaycanın iqtisadi, ictimai, siyasi həyatına inteqrasiya, daha doğrusu reinteqrasiya olunur. Burada belə bir bölgünün olmasının həm də ki, idarə etmə nöqteyi nəzərindən əhəmiyyəti var. İdarə etmənin optimallaşması, səmərəliyin artırılması nöqteyi nəzərindən əhəmiyyəti var. Və nəzərə alın ki, Azərbaycanın bundan sonraki regional sosial-iqtisadi inkişaf proqramları və Qarabağın inkişaf strategiyası da məhz yeni bölgəyə əsaslanacaqdır və Cənab Prezidentin fərmanında sonuncu bənddə o da göstərilib ki, indi bildiyiniz kimi 19-23-cü illərdə Azərbaycanda regionların sosial-iqtisadi inkişaf strategiyası həyata keçirilir. Hələlik o əvvəlki iqtisadi rayonlar əsasında aparılacaq, amma yeni sənədlərdə artıq biz həm Şərqi Zəngəzurun, həm də ki Qarabağın yeni bölgəyə uyğun idarə edilməsini şahid olacaq. Və Şərqi Zəngəzur haqqında danışarkən onu da demək lazımdır ki, artıq mən məsəl üçün Zəngəzur koridorunu Şərqi Zəngəzur iqtisadi rayonunun bir davamı kimi görürüm. Tərkib hissəsi. Əslində qalsa, bilirsiniz, Ermənistan özündən çox Azərbaycana yaxındır. Bunu vaxtıyla Paul Krugman Kanada haqqında demişdi ki, Kanada özündən çox Amerika Birləşmiş Ştatlarına yaxındır. Çünki Kanadan demək olar ki, əksər şəhərləri, iqtisadiyyatı, əhalisi Amerika Birləşmiş Ştatlarının sərhədində yerləşir. Eyni qaydada Ermənistanın da əsas sənaye potensialı, belə deyək ki, əhalisi, demografiyası və s. Azərbaycanla sərhədlər boyuncadır. Bu onu göstərir ki, bu Azərbaycanın davamı dəstinə qalsa. Sadəcə bir tarix ədalətsizliyi baş verir və bu nöqtəyə nəzərdən mən düşünürəm ki, Şərqi Zəngəzurun özünün bir region olaraq qalxınması həm də Zəngəzur koridoru ilə bir belə deyək, kontekstdə götürülməlidir. Bunlara biz vahid məsələ kimi yanaşmalıyıq və bu baxımdan da böyük bir əhəmiyyəti vardır. Yeni yaradılan iqtisadi rayonlardan danışdıq. Bəs digər rayonlarımızda hansı dəyişikliklər olacaq? Çünki fərmana görə digər rayonlarda özündə bir sıra məsələləri var edir. Bəli, Azərbaycanın digər iqtisadi rayonlarına da bir dəyişikliklər baş verir. Ümumiyyətlə, mən sizə deyim ki, burada yanaşmanın iki prinsipi var. Bir, coğrafi yanaşmadır. Coğrafi nöqtəyə nəzərdən Azərbaycanın ərazisi Böyük Qafqazdır, Kiçik Qafqazdır, Kür-Araz ovalığıdır, Lənkəran deməli, coğrafiyasıdır və bir də ki, Naxçıvan coğrafiyasından ibarətdir. Amma iqtisadi baxımdan yanaşanda deməli, daha da parçalanmalar gedir və biz daha belə deyək ki, iqtisadi nöqtəyə nəzərdən bu coğrafiyanın nəzərə almaq şərtindən öz sərhədlərimizi müəyyənləşdiririk və artıq say, iqtisadi rayonların sayı deməli, 10-dan 14-ə artıb. Artıq iki iqtisadi rayon haqqında danışdıq. Daha bir rayon, Abşeron, əvvəllər bizim Abşeron iqtisadi rayon dediyimiz rayonun iki hissəyə parçalanmasıdır. Yəni burada Bakı iqtisadi rayonu yaranır və bir də ki, Abşeron Xızı iqtisadi rayonu yaranır. Bu tamamilə məntiqlidir, çünki təsəvvür edin ki, Bakının bir şəhər olaraq, nəinki Azərbaycanda, Cənubi Qafqazda, dünyada ümumiyyətlə çox ictimai, siyasi, iqtisadi, sosial əhəmiyyəti çox vacib olan bir şəhərdir. Onu biz belə deyək ki, Abşeronun kəndlərindən eyni səviyyədə bir iqtisadi rayonlara daxil etməyə mənə gəlir ki, vaxtı çatmışdı ki, biz artıq bu məsələyə yenidən baxaq. O nöqtəyə nəzərdən bu başa düşüləndir. İkincisi, Aran iqtisadi rayonu çox böyük idi. Və bu nöqtəyə nəzərdən Aran iqtisadi rayonunda da artıq 3 iqtisadi rayon formalaşdırılıb. Onlardan biri mərkəzi Aran iqtisadi rayonudur. Mərkəzi, belə deyək ki, Mingəçevir və onun ətrafındakı rayonlar daxil olmaq şərtindən. İkinci, deməli, iqtisadi rayon burada yaranıb. Mil Muğan iqtisadi rayonu, Beyləqan, İmişli, Saatlı, Sabirabad rayonları bura daxildir. Və bir də ki, Şirvan, Salyan, yəni o ətrafdakı rayonlar da Şirvan şəhərinin ətrafında artıq bir klaster formalaşdırılaraq coğrafiya
formalaşdırılaraq bir iqtisadi rayonun tərkibinə daxil olacaqdır. Bir də ki, deməli, Gəncə Qazax iqtisadi rayonunda iki hissəyə bölünür. Bir tərəfdə deməli olacaqdır Gəncə deməli Daşkəsən iqtisadi rayonu və bir də ki Qazax Tovuz iqtisadi rayonu. Yəni gördüyünüz kimi bax bu üç böyük rayonun da deməli parçalanması nəticəsində artıq rayonların sayı 10-dan 14-ə çatmışdır. Fərmandan irəli gələn məsələlərə baxdıqda gözləntilərimiz hansılardır? Gözləntilər ilk növbədə ondan ibarətdir ki, Azərbaycanda regional idarə etmənin təkmilləşdirilməsi həyata keçirilir. Bu bir institusional islahatdır və Azərbaycanda aparılan ümumi iqtisadi islahatların, idarə etmə islahatlarının fonunda bu məsələyə yanaşmaq lazımdır. İkincisi, bundan sonra qəbul ediləcək mühüm sənədlər, o cümlədən ölkənin 21-25-ci il strategiyası milli prioritetlər əsasında, rəqəmsal transformasiyası, Qarabağın inkişaf strategiyası və gələcəkdə qəbul ediləcək regional deməli, inkişaf proqramları artıq yeni bu belə deyək ki, bölgünün əsasında həyata keçiriləcəkdir. Üçüncüsü, bu bölgə imkan verəcək ki, regional inkişaf daha da sürətlənsin. Çünki daha çox ixtisaslaşma olacaq və daha çox regionların inkişafına resurslar cəlb ediləcəkdir. Daha çevik idarə etmə olacaqdır. İdarə etmə daha da optimallaşacaqdır. Və bu, bütün hallarda, bütün regionların sosial-iqtisadi inkişafına bağlı yeni perspektivləri ortaya qoyur. Və bir də ki, ən vacibi etiraf etmək lazımdır ki, Qarabağ İqtisadi Rayonunun və Şərqi Zəngəzur İqtisadi Rayonunun yaradılmasıdır ki, bu, Azərbaycanın bölgədə yaratdığı yeni reallığın geosiyasi, geostrateji reallığın davamıdır, inikasıdır və bu onu göstərir ki, Azərbaycan dövlətinin uzun müddətli strategiyası nədən ibarətdir. Müsaadə və vaxt ayırdığınız üçün təşəkkür edirik sizə. Siz sağ olun. Qeyd edək ki, qonağımız İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı idi. Mövzumuz isə Azərbaycan Respublikası Prezidentinin Azərbaycan Respublikasında iqtisadi rayonların yeni bölgüsü haqqında imzaladığı fərmandan irəli gələn məsələlər və daha ətraflı, detallı məlumatlar idi. Siz isə real izləməkdə qalın.